Salam əzizlərim. Bu gün 8 Noyabr zəfər günüdür. Necə ki 15 iyun Milli Qurtuluş günümüz kimi 8 Noyabr da ironiya doğurur. Çünki nəyin zəfərini edirik? Anlamıram. Və həm müharibə dönəminə müharibəyə qarşı olmuşam və bir il keçibdi. İnsanımızın heç olmasa bu 1 il keçdiyi dövrdə olanların nəticəsini çıxarmasını istəyirəm. Amma onlar da baxıram ki, çoxu yenə eyni fikirdədir və anlamırlar ki, nifrət, müharibə, zorakılıq, yalan bütün bunları eləməklə heç Allah'a da yaxın ola bilməzsiniz. Və əksinə, elə belə ki, son dövrdə qəribə bir tendensiya var. İnsanları ölümə, şəhidliyə öyrəşdirirlər. Nəyə görə? Çünki elə belə ki, Qafqaz, Qafqazın Azərbaycan adlı bu Qarabağ bölgəsi yenidən hər cür təxribatlara açıqdır. Və mən belə deyək, 2000 2020-ilə 8 Noyabrla eyniləşdirirəm 1920-ci il 28 aprelini çünki onda da indi də Rusiya deyür bizi işğal etdi. De-fakt onun quberniyası idi, amma deyür artıq onun tam qapazın altında olduq və istədiyi vaxtda bax bu müharibə yenidən alo olana bilər. Çünki Qarabağ məsələsi gördüyünüz kimi həll olunmadı. Onun da həll olunması ancaq iki xalqın ağıllı olmasından keçir, bilginəcə dəyişməsindən, o da hər ikisi görünür ki, yenə ermənilər az çox bəlkə də nə isə anlayıb, Azərbaycan xalqı yenə də heç nə anlamayıbdır. Çünki sən şəhidliyi təbliğ eləyirsənsə amma səndə heç ana ata sevgisi də yoxdur. Çünki ana ata sevgisi olsa, sən bu rejim üçün bu uşaqların adi sənə uşaq pulu verməyən ə, uşağın üçün, uşağını onlar üçün qurban verməzsən və soradan bu şəhid analarının ə, öz uşaqlarının şəhidlik pulu, qan pulu, yaxud milli qəhrəmanların, yaxud digərlərin ata-anasının öz uşaqlarından alvermənbəyi kimi istifadə etməsi bir başqa dəhşətdən xəbər verir ki, ata-ana sevgisi də artıq yoxdur. O ölkədə. Nəyə görə? Çünki ata-ana öz uşağının xoşbəxtliyi üçün, bax bu qan pulu üçün, mal mülk üçün, etdiyi mücadilədən öz uşağının xoşbəxtliyi üçün etsə idi, artıq o ölkədə azad olardı. İnsanı da, uşağınız da xoşbəxt olardı. Mənim gənclərə sözüm odur ki, bu orta və yaşlı nəsil heç xat yazdığım gəlmir. Qoy cəhənnəm canları, canlar çıxsın, canları cəhənnəmə. Siz sadəcə canınızı qurtarın o ölkədən. Öz indiki dərdə heç xarici getmək üçün ailə təhsili lazım deyil. Onsa bizim diplom heç tanınmır. Sadəcə dil öyrənmək və əsas da indiki dövrlərdə mən görürəm ki, sənət, müxtəlif sənət növlərini öyrənsəsəz daha çox onlara tələbat var. Heç o kitabları əzbərləyib ali məktəbə gedib 4-5 il oxumağın əhəmiyyəti yoxdur. Və beləliklə mənim əziz gənclərim, yəni o ölkədə mən gördüm ki ancaq gənclər o vaxt azad ola bilər ki onun arxalarında valideynlər dursun. Çünki gənclərimiz bərki miyibdi. Hansı gənç ki daha öz xətti ilə doğru gedir o gəncin arxasında mütləq ya valideynləri olur ya hər hansı bir qadın da olur. Məsələn, yeganə mən siyasi fəal, öz düz xətrə gedən Gəss İbrahim gördüm. Onun arxasında Əmir Əslanov şura kimi anası var ki, necə ki mən də o vaxt mitinqlərə gedəndə sözümü deyəndə qızlar, qızlar mənim arxamda idi ki, nə olursa olsun, yəni bucür yaşamaq, dansa ölmək yaxşıdır da ə Şura xanım da öz oğlunun arxasında yerə durur. Və ikinci ata da mən bu gün o gün belə bir həftəzad olar ki, bir atanın e, Facebook-da paylaşımını gördüm. Həmin ata müharibə dövründə də öz gənc oğlunun şəklini paylaşıb acısını paylaşmışdı. Onda da başlamışdılar ki, e, nəyə görə bu şəkli paylaşırsınız? Nəyə indi müharibədir? Bu guya mənfi təsir göstərər. Belə elə mən də ona etiraz eləmişdim ki, bu insan acısını nə vaxt yaşamalı? Müharibədən zor mara. Mahbələdən sonra ümumiyyətlə şəhidlər o qədərdi ki, kim kimdi, hətta itkinlər var, hətta onların parça-ət parçalarına baxaraq öz belə deyək doğmasını tanımaq üçün morga gedənlər var, nə qədər etkin gedənlər. Onda heç yadda düşmüzdür. İkincisi isə insan acını o anda yaşayır içindən və üstündən keçirir. Və həmin atanın e, Facebook-da ikinci bir paylaşımını gördüm bu yaxınlarda və e, beləliklə, yəni bu atanın bu əi paylaşımında mən müharibəyə qarşı bir manifest adlandırırdım və eyni onun sözlərinə də qatılıram və şərt də verməyəcəm bəlkə bir iki cümləsinə eyni ilə bəlkə siz ağla gələrsiniz və də düşünə fikirləşin ki, siz şahiddisiniz təbliğ etməklə həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsi hakimiyyət oğlunda gətirdi. 1-ci Qarabağ müharibəsi Heydər Əliyevin hansı ki 92-93-cü illərdə oldu. Heydər Əliyevin eləcə də Azərbaycan xalq cəfəsi və müsavatın hakimiyyətə gəlmək, Heydər Əliyevin hakimiyyətə qayıtmaq oyunu idi. 2-ci Qarabağ müharibəsi isə Putin, Ərdoğan, İlham Əliyev qütlüyünün öz rejimlərini uzatmaq, öz hakimiyyətlərini uzatmaq. Yoxsa qeyri başqacür idisə, nəyə görə onların övladları onlara bu hakimiyyətə sistemə xidmət edən məmurların övladları, hətta şəhərləri təbliğ edən, vay şüvənlik edənlərin yaxınları müharibədə şəhid olmadı? Çünki onlar həmişə beləliklə lazım olanda kütlə psixologiyasını manipulyasiya etmək üçün ora bütün sosial şəbəkələrə yeridilən qruplardır və onlar öləndə bir başqaları onları əvəz edir və beləliklə səni manipulyasiya edirlər ki, valideyn ağlama və valideynin belə deyək də etiraz etməyə tiranlaşmış cəmiyyətin köməyi ilə, despotik ailələrin köməyi ilə, hakimiyyət eləcə dinin də köməyi ilə, hansı ki, dinə görə bu şəhidlik araşdırsan, heç şəhidlik deyilsə, nəyə orda qurban gedibsən? Qarabağ urunda, Qarabağ nədir? Torpaqdır. Sən xoşbəxtsən, məhayir 80 faizə xoşbəxt olmayan 20 faizə xoşbəxtliyi tapacaqdı. Tamam, müharibə bitdikcə uşaq pulu verilmədi mi? Yox. Qalan ölkədə nəyisə inkişaf gedirmi? Yox. 80 faiz ümumiyyətlə unudulub. Heydər Əliyev, İlham Əliyev və Mehriban Paşa ev üçün Qarabağ bir gəzinti yerinə və yeni obyektlər tikmək yerinə dönübdür. Yəni bunu anlamayana anlatmaq xeyri yoxdur. Sadəcə mən gənclərə, anlayanlara müraciət edirəm. Mənim e, belə deyək, kanalım sağlam düşüncəli insanlar üçündür. Susanlar üçün deyil. Yəni siz bir yalanın e, yanında durursunuzsa, siz e, həmin yalana yaxud da susursunuzsa, ortaq olursunuz, daha çox bədəlinə ödəyəcəksiniz və Allahdan danışmaqla Allahı da aldatata bilməyəcəksiniz. İndi mən 2-ci Qarabağ müharibəsində həlak olmuş bir əskərin atası, hansı ki, onun adı Vüqar Məmmədovdur. Onun yazısını oxuyuram və elə bu yazı müharibəyə qarşı bir manifestdir. Dünən övladımı dəfn, dünən övladımı dəfn elədiyim gündən 1 il ötdü. Ötən dövr ərzində özümdə apardığım bəzi qeydləri Facebook profilimdə paylaşmaq qərarına gəldim. Təbii ki, bu fikirlər subyektivdir və razılaşmayanlar ola bilər. Mən buna normal yanaşıram və kimsəni güclə mənimlə razılaşmağa məcbur etmirəm. Eyni zamanda razılaşmayanların da mənim düşüncələrimi təsir etmək fikrində olmayacaqlarını ümid edirəm. Həm də hesab edirəm ki, biz totalitarizm cəmiyyətində yox ə məndə biraz ironiya yaranır burada. Azad bir cəmiyyətdə yaşayırıq. Hansı ki düşünmək və düşündüklərimizi sərbəst ifadə etmək azadlığımız var. Amma gördüyümüz kimi bəzi adamlar demokratik desə də insan söz deyəndə onun sözünü belə yəni bizim hər şeyimizi əlimizdən aldılar. Bizim dünənimizi aldılar, bizim bu günümüzü aldılar, bizim gələcək ümidlərimizi aldılar. Hətta səsimizi, sözümüzü almağa çalışırsınız. Ay yaltaxlar, ay qorxaqlar. Hər bir ailə başçısının vəzifələri arasında birinci gələn ailəsini qorumaqdır, amma bizdə bəzən e, buna ümidlə yaddan çıxarılır. Çıxsa mənim e, ərim ailəsindən əvvəl onun üçün birinci yerdə ana, bacılar, qardaşlar idi, ikinci yerdə təz dostlar, tanışlar, üçüncü yerdə olsa, olsa o da yox idi, axı. Çünki Yasəmən bütün ailənin ağırlığını öz üzərinə götürmüşdü və indi belə kişilər və ailəsini adi ayaq üstə qoya bilməyən qadınlar, qadınlar yox, arvadlar və kişiçiklər gəlib mənə də etiraz edirlər və görənə isə e, sübut eləməyə çalışırlar. Utanmırlarda. Gedin biraz kitab oxuyun, hiçomsə biraz savadlı yazın. Yəni daha savadlı trollar gəlsin kanalıma. Ayıbdır ya. Demə, hər bir ailə başçısının vəzifələri arasında birinci gələn ailəsini qorumaqdır. Hər o hər bir fədakarlığa gedərək, hər bir risk öz üzərinə götürərək bunu etməyi bacarmalıdır. Şərait, şərtlər nə diktə edirsə, ona uyğun hərəkət etməlisən. Hətta mövcud şərait sənə oğurluq etməyi diktə edirsə, lazım gəlsə ailəni aç saxlamaq, qorumaq naminə buna da getməlisən. Çünki şərtlər bunu diktə edir. Bəli, bizə şərtlər oğurluğu diktə edir, yalanı diktə edir, ə, əxlaqsızlığı diktə edir. Sən mövcud şəraitin diktəsini alqışlamaya bilərsən, buna qarşı gedə bilərsən, onun diktə etdiyi şərtlərə əməl etməyib kənarda dura bilərsən. Amma bu halda mərhumiyyətlərdən, çətinliklərdən qaça bilməyəcəksən. Ən pisisi isə budur ki, bu qaçınilmaz olan mərhumiyyətlər, sıxıntılar təkcə sənə yox, ailə üzvlərinə də dəyəcək. Bu baxımdan ailəsi orunda vuruşub dövlət malı oğurlayanlara hardasa başa düşmək olar, amma mən başa düşmək istəmirəm. Çünki onlar anlamırlar ki, o oğrunun yanında durub sən də oğurlayırsansa tanrının bir ilahi ədaləti var ki sənə yol övladlarına çəkdirir hər şeyi Çünki şərtlər oyun qaydaları bunu tələb edir. Onlar müəyyən mənadara riski gedərək ailələri üçün çalışırlar. Dikti olan şərtlərə əməl edib ailələrin xətrinə hər şeyə gedirlər. Bu baxımdan belə adamlar ailələrinin qəhrəmanları, qəhrəmanıdırlar. Nə etmək olar? Şərtlər oğurluğu diktə edirsə, buna uyğunlaşmaq lazımdır. Ola bilər, zaman gələrsə şərtlər oğurluq yox, dürüstlük diktə edər. O zaman bu şərtlərə uyğun hərəkət edərsən. Və dürüstlük diktə etmək üçün dürüst insanlar dürüstlüyü və səmimiliyi Doğrunu təbliğ etməlidirlər, susmalı deyillər. Çünki Tysonun bir sözü var. Sən geri çəkildikcə, sən təslim olduqca, heç də sənin vəziyyətin düzəlməyəcəkdir. Əksinə, sən də onlarla eyni bədəl ödəyəcəksən. Geri çəkilsən və sussan Alə başçısının boyundakı birinci vəzifə ailəsini yaşatmaqdır. Mövcud şərtlərə razılaşmamaq, buna qarşı getmək təkcə özünün yox, ailənin də mərhumiyyətlərlə üzləşməsi ilə qarşılaşmasına gətirib çıxaracaq və sən ailənin qəhrəmanı olmayacaqsan. Mən burada razılaşmıram, çünki mən həmişə etiraz etmişəm, mərhumiyyətlər də olubdu. Amma sadəcə bilmişəm ki, çıxış yolu bilğidir və qızlarıma, öz övladlarıma bilik verməyə çalışmışam. İndi iki valideynlərin də çıxış yolu var. O qədər mərhumiyyətlərə qatışlaşırsınız, uşağınıza bir xarici dil öyrədin, bir sənət verin və azad edin. Sizin axmaq, sizin bu fəciət dolu, sizin bu mazoxist həyatınızı onlara miras qoymayın. Mövcud şərtlərlə razılaşmamaq, buna qarşı getmək çəkicə özünü yox, ailəni də mərhumiyyətlə üzləşməsi ilə qarşılaşmasına gətirib çıxaracaq və sən ailənin qəhrəmanı olmayacaqsan. Tək ç ailənin qəhrəmanı olmamaqla iş bitmir. Cəmiyyətdə bütün insanlar sistemində də lazımsız və dəyərsiz bir elementə çevriləcəksən. Çünki sənin bu gün xidmət etdiyin prinsiplərə cəmiyyətdə ehtiyac yoxdur. Mövcud şərtlər, şərait bunun əksini diktə edir. Amma mənim var o belə deyək, prinsiplərə, dəyərlərə ehtiyacım var. Çünki mən ayrıcür yaşaya bilmərəm. Bəlkə də mövcud mexanizmin bir zapçıtı hissəsi olmalısan ki, bir tullantı kimi kənarda qalacaqsan. Ola bilməsən, yəni bir tullantı kimi kənarda qalacaqsan. Bundan da təkçə özün yox, ailən də əziyyət çəkəcək. Bir neçə telekanaldan gəlib şahid şahid ailəsi kimi bizi çəkiblər. Mən danışmağa razı olmadım. Çünki onlar istəyəni mən deməyəcəktim. Mən deyəni onlar istəməyəcəkdi. Məsələn, onlar istəyəcəkdi ki, mən Vətən sağ olsun deyim. Gəlin əvvəlcə baxaq görək Vətən Nə deməkdir? Vətən sənin birgə olduğun toplum, sənə doğma insanların birliyi öz ərazilərində. Yaxşı, əgər Azərbaycan bizim vətənimizdirsə, onda bu vətənin hər nimətindən hamıya pay düşməlidir, qoruyanda da hamı birgə qormalıdır. Yoxsa yeyəndə sən yeməlisən, ölmək lazım olanda mənim uşağım ölməlidir. Xeyr, belə olmamalıdır. Vətən hamımızındırsa, yeyəndə də, öləndə də birlikdə olmalıyıq. Əgər belə deyilsə, onda vətən adı ilə kimlərsə manipulyasiya edir, kimlərsə kimisə toqlayır. Soruşuram, sən bu dövlətin milyonlarına, milyardlarına sahib olan bu vətən hər ikimizindirsə, niyə sənin oğlun müharibə vaxtı xariciyə qaçır? Yaxud şəhərin mərkəzində yüz minlərlə ölçülən 100 minlərlə ölçülən maşına bayraq taxıb siqnal verərək gəzir. Bu dövlətdən demək olar ki, heç nə çatmayan mənim övladım isə günlərlə aç susuz susuz günün istisində, yağışın palçığında düşmənlə üz-üzə odun alovun içində qalır və sonda həlak olur. Əgər bu vətən hər ikimizindir isə, sənin də mənim də oğlum çin-çinə cəphədi olmalıdır. Yoxsa belə çıxır ki, vətən talamaq üçün sənin və övladlarının, ölmək üçün isə mənim övladımındır. Xeyr, belə olmur. Belə olarsa, bucür anlayışa vətən demək olmaz. Hərdən internetdə rastımıza çıxır hansısa oliqarxın milyonlarla ölçülən villalarını göstərirlər. O villadan mənə pay düşürmü? Mənim ora getmək ixtiyarım varmı? Təbii ki, yox. Deməli, onun dövləti də, vətəni də öz mülkünün olduğu ərazidir. Bəs mənə pay düşən hardandır? Öz qazancımla, öz zəhmətlə qazandıqlarım, əldə etdiklərim. Onda deməli, ailəm və evim Mənim vətənimdir. Bu gün mənim vətənim hesab etdiyim aləmdə hər şey qaydasındadırmı? Qoruya bilmişəm bu vətənimi? Xeyr. Bu gün mənim aləmim sevincli, ilk övladım aramızda yoxdur. Deməli qoruya bilməmişəm. Məni qalıb saymaq olar mı? Yox. Mən bu mübarizədən məğlub ayrıldım. Qalıb gələnlərsə öz mülkünü, yəni dövlətini qorumaq üçün daha böyük dövləti, Azərbaycanı çapıb təluyan, sonra da vətənpərvərliyini sübut etmək üçün dövlətdən oğurladığı pulla aldığı bir neçə yüz minlik maşınından və yenə dövlətdən oğurladığı pullarla tikdiyi dəyəri milyonlarla ölçülən villasının balkonundan bu dövlətin rəmzi olan Bayraq sallayan, sonra da tırka verib əskərimiz irəli deyərək öz yaxını künçdə bıçaqda gizlədənlərdir. Bu tip adamlar yaxud vətənpərvərliyini bayrağını başı üzərində gəzdirməklə yaxud status yazmaqla sübut etmiş adamlar məni bu yazılarıma görə niyə pravda çıxarda bilərlər? Bütün yuxarıda yazdığlarım dərk edəndən sonra mənə Vətən sağ olsun demək yaraşarmı? Mənim vətənim sağ değil, necə deyə bilərəm? Mənə bu sözləri deditmək istəyən telekanallar bunun fərqində değillər. Mən isə danışmaqla təbliğat maşını bir hissəsi zapçasta olmaq istəmədim. Amma danışmaq istəmədiyimi görən yaxın uzaq adamlar bu fürsəti dəyərləndirmədiyimə görə mənə qəribə bir tənə ilə baxırdılar. Bəlkə də biz bir-birimiz haqqında eyni şeyi düşünürdük. Əsas da bu yaxın, tanış-tunuş var ha, ələhaya dolaşanlar. Onları bir kənara atıb öz yolunuza davam edin həmişə sizə. Çünki onlar dar e, gününüzdə sizin yanınızda heç vaxt olmayacaqlar siz. Hər kəsin Öz seçimi və öz həyatı var. Kimsənin burun soxmağa qoymayın əziz gənclər. Şəhidlər çəkərkən vətən sağ olsun dedirtmək ölümü stimullaşdırmaq, gənc yaşında insanların ölməsini təbliğ etməkdir. Mən isə buna qarşıyam. Düşünürəm ki, insan yaşamalıdır. Hər şeydən öndə insan faktoru gəlməlidir. Dövlət də çalışıb insanı yaşatmalıdır. Amma bu dövlətin siyasəti toplum halında hamını qətləyə bilməkdir. Müharibə nədir? İnsan ölümü ilə nəticələnən qarşıdurma. Bu gün yenidən bunu stimullaşdıran müharibə gələndə özlərini və övladlarını yenə də künçdə bıçaqda gizlədəcəklər. Olansa, yenə də yetim yüzrü olacaq. Mənim nə demək istəyimin başa düşənlər düşdü. Başa düşməyənlər isə tövsiyəm budur ki, kimsə bu sözlərimi oxuyandan sonra iradət tutup mənə vətənpərvərlik dərsi keçməsin. Əks halda sizə başıma gələndən Arzulamaq məcburiyyətində qalacam. Yəqin ki, xatırlayanlar olar, yayda futbol üzrə Avropa çempionatının final mərhələsində Danimarka yığıma komandasının üzv Kristyan Eriksən meydanda huşunu itirərək yıxıldı. Demək olar ki, ölümdən döndü. Həmin vaxt Eriksən huşunu itirərkən onun görüntüsünü futbolçular əvəlcə bədənləri ilə bağladılar ki, kameralar çəkə bilməsin, amma bu kifayət etmirdi. Bəlkə də elə buna görə azakir keşlərdən kimsə ölkəsinin simvolu olan iri bayrağı futbolçulara ötürdü. Bu bayraq huş itirən Eriksenin çıxış etdiyi ölkənin Danimarkanın değildi. Qarşı oynadıqları rəqib komandanın ölkəsinin, Finlandiyanın bayrağı idi. O anda bu bayraq bir rəmzdən dönüb pərdəyə örtüyə çevrilmişdi. Hətta rəqib belə öz bayrağını dövlət rəmzindən örtəyə, örtüyə çevirməyə razı olmuşdu. Nəyin xatirinə? Eriksin görüntüsü yaxınların, eləcə də əsəbləri zəif olanların psixikasına mənfi təsir etməsindiyə hər halda bu belə izah edilmişdi. Təsəvvür edin, bu hadisəyə görə az qala çempionat dayandırılacaqdı. Onlar üçün zahiri əlamətlər yox, işin mənəvi tərəfi önəmlidir. Məsələn, kabinet də başının üstünə ölkənin bayrağını asıb, həmin bayrağın altında dövləti çapıb talamırlar. Bəlkə də onların başlarının üstü ölkələrin bayrağı yoxdur. Ölkənin rəmzinin dəyərlərini daxilində, mənəviyyatlarında, vicdanlarında gezdirirlər və əməllərində göstərirlər. Onlar hesab edirlər ki, əgər bir dövlətin rəmzi müəyyən qism insanı psixoloji sarsıntıdan xilas edəcəksə, onda lazım gəlsə həmin rəmzi orada bir örtük, pərdə kimi işlətmək olar. Bir insana hətta ölümdən dəil, sadəcə psixoloji sarsıntıdan azad etmək üçün yekə bir bayrağı örtüyə çevirə bilərlər. Bax, insana verilən dəyər budur, göründüyü kimi onlar üçün önəmli olan insandır, insan faktorudur. Mən həmin vaxt bizim insanların Eriksenin mənəvi dəstək nümayiş etdirməsinə türkün sözü şaşırmışdım. Allah, Allah dedim. Gör ölkəmizdə nə qədər humanis adam var imiş. Görünürcə də insan həyatının dəyərini bilirlər. Elə həmin vaxt birdən yadıma düşdü ki, elə bu adamların əksəri bir neçə ay öncə müharibə vaxtı sosial şəbəkələri dağıtdılar, müharibə istəyirdilər. Bəyəm onlar anlamırdılar mı ki, müharibə insan ölümü deməkdir. Bir insanın ölməməsi üçün ona mənəvi dəstək olanlar, minlərlə insanımızın ölməsi üçün onları irəli səsliyidilər. Belə çıxırdı ki, Avropalı Eriksen insandır, ona dəstək olmaq lazımdır. Bizimki Xatirimdədir ki, həmin vaxt kimsə müharibə, yəni insanların ölməsinə etiraz edirdisə, onu linç edirdilər, vətən xayini çıxarırdılar. 2000-ilin, 2000-ci ilin əvvəllərində Qara Qab Amnaqişəsinin hərb yoxsa sülh variantları üzərində iş gedərkən, müharibənin ən güclü təbliğatçılarından olan Mirşahın ağayın vaxtilə işlədiyi telekanalda bir sujət getdi. O, ekranda müharibəyə aid göstərilən kadrların fonunda etdiyi çıxışda şübhə sülhə qarşı danışırdı. Mirşahin yəni Mirşahin sözündən belə çıxdı ki, Ermənin Xocalda törəttiklərinin qarşılığında bizim sülhlə torpaq qaytarılmamamız kişlik deyil. Yəni Erməni bizi döyüb bu torpaqlardan çıxarıb biz də onları öldürmədən bu torpaqları qaytarmağımız Mirşahinə görə qeyrəssizlikdir. Bu sözdə 21-ci əsrin başlanğıcında ali təhsilli olan bir jurnalist deyirdi. Fikrini də sonda belə tamamadı. Oğraşlığınızı boynunca mı alırsınız? O bu sahalə bütün bir xalqla müraciət etmişdi. Artıq torpaqları demək olar ki qaytarmışıq, həm də sülhlə deyil, müharibə ilə qaytarmışıq. Mirşahinin mantiqi ilə desək, oğraşlığı boynumuza almadı. Amma bildiyim qədəri ilə Mirşahinin ailəsindən hər hansı biri ya da özü bu müharibədə iştirak etmədi. Söhbət əlinə mikrofon alıb əskərlər də müsahibə üçün yox. Silah götürüb düşmənə, yəni hər an ölümlə üzbəz qalmaqdan gedir. İndi bilmirəm vaxtilə Azərbaycan xalqına verdiyi sualı Mirşahin bu gün özünə verir yoxsa yox. Mirşahin, mən verirəm. Siz öz oğraşlığınızı boynunuza alırsınızmı? Müharibə üçün qaz verənlər olur. Bir də bu qazın nəticəsə yaranan müharibədə həlak olanlar. Müharibəni qaz verib qızışdıranlar əksər hallarda canarda qalır. Özlərinə və yaxınlarına bir şey olmur. Hələlik bu qədər. Əslində yuxarıda yazdığım hamısının bildiyi çılpaq həqiqətlərdir. Amma bu çılpaqlığı çoxu elə gətirmək göstərmək istəmir. Çünki vətənpərvər imicləri zədələnə bilər. Nə, nələrinə lazımdır? Niyə ağramayan başlarına dəsmal bağlasınlar? Vətən, millət, sakar deyib gəzirlər. Bəlkə də itirəcəklərindən qorxurlar. Mənim isə artıq belə bel qorxum yoxdur. Ürgər Məmmədov. Əssə qalsa onlar güya itirməyəcək. Onlar ruhlarını, hər şeylərini itiriblər. Hər şey, deməklə, hər şeyin bədəli var. Yəni sən bir doğrunu görüb demirsənsə, yaxud doğrunu görüb deyənlə daşılırsansə, bunun bədəli var, əzizlərim. Bunu bir ata yazıb çox gənc, çox gözəl bir oğlunu itirən və bel ata, yəni oğlunu qoruya bilmədiyinə, yəni bəli, çox ammasa bundan sonraki oğullarınızı, övladlarınızı qoruyun. Bir atanın e, harayını eşidin. Bizimkiləri eşitməyənlər və vətəni nə vaxt vətən eliyəndə mən onda özüm əlimdə silah, o cəfəyidə. Hələlik ki isə mənim üçün əsas mücadilə və mənim tövsiyə etdiyim nədir? Azadlıq cəfəsində vuruşmaq əvvəl azadlığınıza alın, əvvəl öz uğur uşaqlarınıza yaşamaq, xoşbəxt yaşamaq hüququ verin, ondan sonra onları şəhidliyə rəğbətlendirin. Və beləliklə kim şəhidliyi təbliğ edirsə, mənim üçün o mənim gəncliyimin, mənim ölkəmin ən böyük düşmənidir. Və onun özünə, yaxınlarına onu arzu edirəm o cür təbliğ olunan şəhidliyi. Və dir. Nə danışırsınızsa, siz nə düşünürsüzsə, siz osunuz. Yatınıza saxlayın. Sevgi, doğruluq, dürüstlük təbliğ edirsinizsə, siz osunuz. Yalanı örtmək üçün mincür yola gedirsinizsə, siz osunuz. Özünüzdən qorxmursunuz, qorxmursunuz. Heç olmasa övladlarınız üçün, taley üçün qorxun. Çünki sizin bədəlinizi övladlar da ödəyir. Hələlik, xoşça qalın və müharibəsiz, azad bir Ya şama doğru irəli deyirəm mən.